insan bu güzelliği görmedi, bu kabiliyeti, galibiyeti görmedi. Ama bilirim ki onların ruhu şad olacaktı. 27'ndi gözlemek ne demekti ama o der ümit. Ümitler bəzən düz olmur. Ama ben ümit etmirdim, gözlüyürdüm, inanırdım. Mən... 27 ildir ki könlünden uzaq olmasa da gözünden uzaq kalmıştı. Bir qədər sonra o gözleriyle tarixi ana şahidliyi edəcək. Bunun üçün sevinç hissiyle Kəlbəcərin işğaldan azad edilməsi xəbərini Ali Baş Komandanın dilindən eşidəcəyi dəqiqələri iplə çəkir. Və... Yes! Bak sizi təbrik edirəm, artık 28 ili gözlədiyiniz o xəbəri aldınız. Gözlədim, bəli, bol geldi. Deyə bilmirəm. O çok büyük bir histi diye bilmiyorum, o hissi diye bilmiyorum. Sağ ol prezidentim, sağ ol. Elə bilirdim sevinmişəm indiyə qədər, ama bu kadar sevinç yaşamamışam. Ben deyirəm, indi keçək süfrə arxasından sizden daha etraflı danışaq. Sevincimizi daha etraflı öyrənək. Gidək bir çay süfrəsinə, gidək. Oldu. İndi artıq Kəlbəcər tək könlündən deyil. Gözündən də uzaq olmadı. Bununla da 30 ilə yaxın olan iztiraba son qoyuldu. Artıq o da məcburi köçkün deyil. Artıq 27 illik həsrətə son qoyuldu. Bugün Cənab Prezident Kəlbəcərin Azərbaycana təhvil verilməsi xəbərini verdi. Biz də elə Kəlbəcərli ailələrdən birindəyik. Gözünüz aydın olsun. Çox sağ olun. Çox sağ olun. Sizinlə bərabər eyni hissləri yaşadıq. Bəli. Eyni anları yaşadıq. Və o sevinç anlarını bir də sizin dilinizdən eşidək. Bu sevincin əvəzi yoxdur. Bu sevinç müqayisə ediləcək dərəcədə bir sevinç deyil ki, 27 illik təsəvvür eləyin ki, bir ananın qoynundan bir südəmər körpəni çəkib götürmüsən. Mən ana Kəlbəcər deyirəm, körpə özümüzü deyirəm. Təsəvvür eləyin ki, çabalayan bir uşağı, çabalaya ayırıbdılar onu, yəni o vəziyyətlə. Biz də Kəlbəcərdən elə ayrıldıq, bizə vaxt qoydu. O erməni evi yıxılmışın adı yadımdan çıxıbdır, bu günlər hansı gün onun, bəli, onun ad günüdür. İndi bu günləri biz bayram edirik. Tarixə düşəsi bir dövr yaşayırıq, bu tarix kitablarına yazılmalıdır, tarix kitablarının yeni səhifələri açılmalıdır ki, bizim prezidentimiz, xalqımız necə qələbə qazandı, necə yazdı bu tarixi. Onlar hamısı tarixə düşməlidir. Mən nə deyim ki, bundan artıq sevindimdən heç danışa bilmirəm. Öz gənclik illərimiz orada keçik. İş həyatım orada başlayıb. Kəlbəcərin işğaldan azad edilməsi yalnız elə o rayonun sakinlərinin yox, digərlərinin də sevincinə səbəb oldu. Mən orada o prezidentimizin səsinə səs verdim evdə. Televizorda xod verdim. Deyirlər ki, televizora araba səs verir. Verdim, dedim, qoy səs ucu olsun. Mən də onunla araba həm ağladım, həm də sevindim. Fəridə xanım deyir ki, Kəlbəcərlə bağlı xatirələri çoxdur. Uşaqlığını, gəncliyini və həyatının xoş anlarını o torpaqlarda yaşayıb. O vaxt Kəlbəcərdən çıxanda özü ilə bərabər götürdüyü xalçasını hələ də saxlayıb. İndi evdə yerə sərsə də, tezliklə həmin xalça ilə doğma yurdundakı evini bəzəyəcək. Gözünüz aydın olsun, əziz Kəlbəcərlilər. Arzu edirik ki, bundan sonraki gözəl anlar könlünüzü bəzəsin.